Salam yoldaşlar, Hədəf kurslarının 30 noyabr 2025-ci il tarixində keçirdiyi blok imtahanın 11 sinif fizika üzrə birinci qrup suallarına baxırıq. Başda 31. Görülən işin bu işin görülməsinə sərf olunan zamana nisbətinə bərabər olan fiziki əmək necə adlanır? İşin zamana nisbətinə bərabər olan fiziki əmək güc, yəni mexaniki güc adlanır. 31-ə cavabımız olacaq Y variantı. 32. Cismin səksi hansı cihaz vasitəsilə ölçülür? Səki cismin dəqiq baskı göstərdiyi təsir qüvvə olduğu üçün qiyməti ölçülüb. 32-də cavabımız olacaq D variantı. 37. Kütləsi 20 kiloqram olan cisim şəkildə göstərilen 200 Newton qüvvənin təsiri ilə üfüqi səthdə hərəkət etdirilir. Bu zaman səthin sürtünmə əmsal 10-da 2 olarsa cismin aldığı təcrim olduğunu hesab edin. Hərəkətin əksi yönlənən bir sürtünmə qüvvəmiz var və bu qüvvənin qiymətini tapanda F sürtünmə bərabərdir mü, m, j. Sürtünmə əmsalının qiymətini bizə verib 10 ver ki. Kütlənin qiymətini bizə verib 20 kiloqram. Jeton. Bu bizə verəcək 40 Newton. Demək, sürtünmə qüvvəsinin qiyməti 40-dır. Onu tapdıq 40. Daha sonra əvəzedici qüvvəni tapanda əks istiqamətdə olan qüvvələr çıxılır. Yəni 200-dən çıxacağım 40-ı, bu bizə verəcək 160 Newton. Və Newton ikinci qanuna görə təcili tapanda F əvəzedicini bölürəm nəyə? Kütləyə. Yəni 160-ı böləcəm kütlənin qiymətini 20-yə, bu da bizə verəcək 8 metr bölünsün saniyənin kvadratı təcilin qiymətini. Yəni cavabımız olacaq 37-də B variantı. Daha sonra 33 üfüqi səthdə düz xəttə bərabər sürətdə hərəkət edən cismin təsir edən dartı qüvvəsinin işi 30 joule olarsa, sürtünmə qüvvəsinin işi nəyə bərabərdir? Üfüqi səthdə düz xəttə bərabər sürətdə hərəkət etdiyi üçün dartı qüvvəsi sürtünmə qüvvəsinə bərabərdir və qüvvələr bərabər olduğu üçün cisimlər də eyni yerləşmə icra etdiyi üçün işlər bərabərdir. Yəni işlərin qiymətləri eyni qalır, 30 qalır. Sadəcə burada qiymətimiz mənfi 30 olacaq. Çünki cisimdir. Hərəkət istiqaməti sağa olsa, dartı qüvvəsi hərəkət istiqamətinə yönəlir, sürtünmə qüvvəsi isə hərəkətin əksinə yönələn qüvvədir. Ona görə də hərəkətin geriləşmənin əksinə yönələn qüvvə olduğu üçün işi mənfi olacaq. Yəni 33-də cavabımız olacaq Y variantı. Sürtünmə qüvvəsinin gördüyü iş həmişə mənfi, dartı qüvvəsinin gördüyü iş müsbətdir. 38. Mis kubun kütləsi 81 kiloqramdır. Teli 3 dəfə kiçik olan mis kubun kütləsi nədir? Hesabı. Deməli dostlar, burada kubun həcmi V bərabərdir A kubudur və til 3 dəfə kiçilirsə, həcm 3-ün kubu qədər kiçilir, yəni 27 dəfə kiçilir. Və həcm 27 dəfə kiçildiyi üçün kütlə də 27 dəfə kiçilir, çünki M bərabərdir rho V üstünə əsasən. Və kütlə 27 dəfə kiçilirsə, əvvəlcə kütlənin qiyməti 81 kiloqramdır, 81-i böləcəm 27-yə, qiymətimiz, yekun qiymətimiz olacaq 3 kiloqram, yəni D variantı. 39. Ringə təsir edən qüvvənin təsir xətti ilə ringin dəqiq xətti arasındakı ən qısa məsafə qüvvənin qolu adlanır D variantı. 34. Üfüqi səthi üzrə 30 metr bölü saniyə sürətlə hərəkət edən cisim tormozlama başladıqdan 5 saniyə sonra dayanır. Dayandısa son saniyə qiyməti 0-dır. Və təcili tapanda A bərabərdir V çıxılsın V0 bölünsün T. Dayanıb son saniyə getdi 0-a qaldı nə ilə? V0 bölünsün T. Yəni mənfi 30 bölünsün T-nin qiyməti 5, bu bizə verəcək mənfi 6. Yəni x9 hərəkət edirsə, üfüqi səthi ilə x9 hərəkət edir və bu zaman təcrid proyeksiyası mənfi 6-ya bərabərdir. Sürtünmə əmsalı A bərabərdir müjədir, çünki yalnız sürtünmə qüvvəsinin təsir altında hərəkətdə əvəzedici qüvvə sürtünmə qüvvəsinə bərabər olur və MA bərabər olacaq sürtünmə qüvvəsinin düsturuna MMJ-yə, M-lər gedir, qalır A bərabərdir müjə. Bu adam sürtünmə əmsalı minut tapanda onsuz da əmsal olduğu üçün mənfi olmayacaq. A bölünsün J. Təcridin qiyməti 6-nı böləcəm J-nin qiyməti 10-a. Bu bizə verəcək 0,6. Sürtünmə əmsalı 0,6-ya bərabərdir. O sürətdə cavabımız olacaq Y variantı. 40. Cismin impulsun zamanı asılılığına görə 3-cü saniyə sonra cismə təsir edən qüvvəni deyir, təyin edir. Deməli, yoldaşlar, qüvvə impulsun zamana görə birinci tərtib törəməsinə bərabərdir. Yəni, bu ifadədən törəmə tapmaq lazımdır. 4T plus T kvadratın törəməsi. Əmsal qalır yerində, T-nin törəməsi 1-dir, işarə qalır yerində, T kvadratın törəməsi 2T-dir. Yəni, 4 plus 2T. Buradan qüvvənin qiymətini tapanda 4 plus 2 zamanın qiymətini bizə verir 3-cü saniyənin sonunda. Yəni, 3, 4 plus 6 bu bizə verəcək 10 Newton, yəni Y variantı. 41. İki cisimdən hər birinin kütləsini 3 dəfə azaldıb, aradakı məsafəni 3 dəfə artırdıqda onlar arasındakı cazibə qüvvəsi necə dəyişər? Cazibə qüvvəsinin ifadəsi F bərabərdir. 3 dəfə 3 + 2 + 4 + 6 + 2 + 4 + 6 + 2 + 4 + 6 + 2 + 4 + 6 + 2 + 4 + 6 + 2 + 4 + 6 + 2 + 4 + 6 + 2 + 4 + 6 + 2 + 4 + 6 + 2 + 4 + 6 + 2 + 4 + 6 + 2 + 4 + 6 + 2 + 4 + 6 + 2 + 4 + 6 + 2 + 4 + 6 + 2 + 4 + 6 + 2 + 4 + 6 + 2 + 4 + 6 + 2 + 4 + 6 + 2 + 4 + 6 + 2 + 4 + 6 + 2 + 4 + 6
J M1 M2 bölünsün R-in kvadratı. Burada görürəm ki, kütlələrin hər birini 3 dəfə azaltsaq, sürət 9 dəfə azalır. 3-də 1, 3-də 1. Məsafəni 3 dəfə artıracaqsə, məxrəc 3-ün kvadratı qədər artır. Yəni sürət 9 dəfə azaldı, məxrəc 9 dəfə artdı. Onda bizim qiymətimiz 81 dəfə azalar. 41-də cavabımız olar D variantı. 35 radiusu 40 sm olan çevir əzəbərabər sürətli hərəkətdə radius vektorunun dönmə uzanı zamanı az qrafik verilmişdir. Məqsədləşmə tərzinin modulunu salın. Bu qrafikdən mən bucaq sürət tapa bilərəm. Omega bərabərdir fi bölünsün t ilə. Yəni 60-ı böləcəm 30-a, bu bizə verəcək 2. Deməli, bucaq sürətin qiyməti 2 radian bölünsün saniyəyə bərabərdir. Və məqsədləşmə tərzi ilə A bərabərdir. Omega kvadratı vurur R olduğundan 2-nin kvadratı vuracağım radiusun qiymətinə. Radiusun qiyməti 40 sm metrə çevirəndə 100-ə bölürəm, olur 10-da 4. 2-nin kvadratı 4-dür, 4-ü vuranda 10-dur da cavabımız eləyəcək 1 6. Yəni cavabımız olacaq 35-də C variantı. Davam edir növbəti suallarımızla. 36. Kütləsi M və sürəti V olan saatın saat rəqəmi 4 saat müddətində impulsun dəyişməsi nə qədər olur? Burada şərtdə 4 yox, 3 saat vermək istəyiblər. Etalonda da cavab C variantı kimi qeyd olunub. Yəni, saat rəqəmi 3 saat müddətində impuls dəyişməsi nə qədər olar soruşulursa, bu zaman saat rəqəmi periodunu tapsaq, T saat bərabərdir 12 saatdır. Zaman müddəti 3 saatdır. Buradan dövrü tapanda zamanı bölürəm periyoda, yəni 3 saatı bölürəm 12 saatda. Bu da bizə verir 4-də 1. İmpuls dəyişməsi də 4-də 1-də kökdə 2 MV-yə bərabər olduğu üçün cavabımız olur C variantı. Yox, əgər 3 saatla geçsək, kosinuslar teoreminə görə V bərabərdir kök altında V1 kvadratı çıxılsın V1 kvadratı plus V2 kvadratı çıx 2 V1 V2 kosinus alfa. Burada çevrəcə bərabər sürətdə hərəkət olduğu üçün sürətlər eynidir. V kvadratı plus V kvadratı çıx 2 vurur V vurulsun V. Bu 3 saatla 4 saatla geçsəydi daha doğrusu saat rəqəmin periyodu da 12 saat olduğundan dövrü tapanda zamanı bölür yenə periyodu. Yəni 4-ü bölür 12, bu bizə verir 3-də 1. Yəni ümumi 360 dərəcənin 3-də 1-ini dönürsə bu 120 dərəcəyə bərabərdir. Yəni dönmə açımız 120 dərəcədir və kosinus 120 dərəcədə mənfi 2-də 1 alır qiymətini. Ona görə də bu bizə verəcək mənfi 2-də 1. Və bu bərabər olacaq 2V kvadratı plus V kvadratı. Yəni kök altında 3V kvadratı. Bundan nə çıxır? V bu kökdə 3 çıxır. Yəni sürət dəyişməmiz V kökdə 3-ə bərabərdir. Onda impuls dəyişməsi də kütlə vurulsun sürət dəyişməyi olduğundan bu bizə verəcək MV kökdə 3. Yəni 4 saat deyirsə MV kökdə 3 cavabımız olacaq. Bu da variantlarda yoxdur. Amma qeyd etdiyim kimi sualda 4 saat yox, 3 saat kimi qeyd olunmalı idi. Daha doğrusu olunması nəzərdə tutulurdu. Ona görə də cavabı etalonda C variantı kimi qeyd olunur. 42. Yalnız sabit sürtmə qüvvəsi təsir edən cismin sürətinin zamanı asılı qrafikini təyin edin. Yalnız sabit sürtmə qüvvəsi təsir edirsə, bu bərabər yavaşlayan hərəkətdə və bərabər yavaşlayan hərəkətdə sürət azalır və ilk önündə sıfıra bərabər olur, yəni dayanır. Ona görə cavabımız da 42-də C variantı. Bu nöqtəyə də biz deyirik tormoz müddəti. Növbəti səhifəmizə keçirik. 43. Maşın mühərrikinin faydalı əmsalı 50%-dir. O kütləsi 1,5 ton olan yükü 1 dəqiqə ərzində 25 metr hündürlüyə qaldırır. Maşının mühərrikinin gücünü geri salın. Faydalı əmsalı bərabərdir. MŞH bölünür, 100 vurulsun, M vur, T vur, 100%. Bu düstura əsasən biz gücü tapacağıq. Buradan N-i tapanda N bərabər olur. MŞH vurulur, 100 bölünür, nə? Eta vur, T. Güc bərabərdir. Kütlənin qiyməti 1,5 ton, yəni 1500 kiloqramdır. Şey 10-dur. H da hara qaldırıb 25 metr hündürlüyə. Faydalı əmsalın qiyməti 50%-dir. Zaman da bizə verib 1 dəqiqə, yəni 60 saniyə. Burada görürəm ki, 50 25-ə bölünür 2 dəfə.
12'ye bölünür 5 dəfə. 65'e bölünür 12 dəfə. 1500'ü də 12'ye böləndə burada nəsə yedim mi qiyməti? 10, bu 20, hə bu 100% yemişəm. 100%. Yəni bu vuracam 100'ə. Onda bu bizə nə verəcək? 1500 12'ye böləndə bizə verir 12 tam onda 5. Dəqiqə bir dəqiqə. Hər tərəfi 2'ye bölsək bu bizə verəcək 6, bu bizə verəcək 50. Daha doğrusu bunu hər dəfə 4'ə böləcəyik. 12 4'ə bölünəcək 3, bu böləcək 25. 1500 də 3'ə bölünür olur neçə? 500. 500 də vuranda 25'ə. Bu bizə verir neçə? 12500. Bunu da kilovata çevirəndə 1000'ə bölürük olur 12,5 kilovat. Yəni cavabımız olacaq 43'də Y variantı. 47. Hansı qrafik qüvvə momentinin qüvvənin modundan asılı ifadə edir? Momentin ifadəsi M bərabər F olsun D-dir. Yəni qolun sabit qiymətində qüvvə momenti qüvvədən düz mütənasib asılıdır. 47-də cavabımız olur A variantı. 44. Kütləsi 40 kiloqram olan yük blokun köməyi ilə bərabər sürətlə qaldırılır. İpin sərbəst ucu 10'da 2 metr bölü saniyə sürətlə hərəkət edirsə, yükün impulsu hesablanır. Tərpənməz blokdur. Ona görə də ipin sürəti yükün sürətinə bərabərdir. Yəni 10'da 2. Və yükün impulsunu tapanda kütlə vurulur yükün sürətinə. Yəni 40'ı vuracağam 10'da 2'yə. Bu da bizə verəcək 8 kiloqram vur metr bölünsün saniyə. Cavabımız olacaq 44'də D variantı. 48 watt vurulsun saniyə böl kiloqram vur metr kvadrat ifadəsi hansı fiziki əməliyyatın vahidi və bu kök altındadır. Deməli yoldaşlar, watt nəyə bərabərdir? Gücün vahidi joule bölünsün saniyədən iş bölünsün zaman. Bunu saniyə vurub kiloqram vur metr kvadrata böləndə saniyələr gedir, qalır elə joule bölünsün kiloqram vur metr kvadrat. Və joule nəyə bərabərdir? Joule bərabərdir kiloqram vur metr kvadrat bölünsün saniyə kvadrat. Yəni newton vur metrdən gəlir bu. Və yuxarılar gedir, qalır elə kök altında 1 bölünsün saniyə kvadratı. Bundan da kök nə çıxır? 1 bölünsün saniyə və 1 bölünsün saniyə nəyin vahididir? Dönmə tezliyinin vahididir. 48 cavabımız olur A variantı. Növbəti sualımız 45. Kütləsi 5 olan cisim 2 saniyə müddətində sərbəst düşür. Uçuş müddəti ərzində olan təsirlə ağırlıq qüvvəsi cismin çəkisi və düşmə hündürlüyü nəyə bərabərdir? Ağırlıq qüvvəsi düsturu EMJ-dir. Kütləsi 5 kiloqramdır, G-si də 10'dur. Bu bizə verəcək 50 newton. Ağırlıq qüvvəsinin qiyməti 50'dir. Yaxşı, çəki. Sərbəst düşürsə, çəkinin qiyməti 0'a bərabərdir. Yaxşı, nə hardan düşür, onu tapmaq lazımdır. H bərabərdir. Bizə nə verib burada? Deyir ki, 2 saniyə müddətində düşür. Yəni, GT kvadratı bölünsün 2 düsturundan görürəm ki, G'si 10, T'si 2, 2'nin kvadratı bölünsün 2. Bu da bizə nəyə bərabər olacaq? 20 metrə bərabər olacaq. Deməli, ağırlıq kütləsi MJ-də 50'dir, çəki 0'dır, sərbəst düşür, düşmə hündürlüyü də 20 metrdir, yəni D variantı. 49. Yer ətrafında dairəvi orbitlər üzrə hərəkət edən süni peyklərin fırlama periodları arasında hansı münasibət doğrudur? Kepler qanuna görə periodların nisbətinin kvadraты nəyə bərabərdir? Radiusların nisbətinin kubuna. Yəni, radius artdıqca period da artır. Və burada da görürəm ki, R3 R2'dən böyükdür, o da böyükdür R1'dən. Ona görə də həmin şərt period üçün ödənilir. T3 böyükdür T2'dən, o da böyükdür T1'dən. Yəni, cavabımız olacaq 49'da G variantı. 46. Kosmik gəmi yerdən A bərabər 2G təcili ilə start götürərsə, kosmonavtın məruz qaldığı əlavə işləməni hesablar. P bərabərdir. Əlavə işləmə çəki artıb, yəni mg plus A və A-nın yerinə nə qoy deyir? 2G qoy deyir. Olacaq J plus 2G, yəni 3mg. Normalda çəki, yəni sükətli çəki nəyə bərabərdir? MG-yə bərabərdir. İndisi artdı oldu 3mg. Yəni nə qədər əlavə işləmə məruz qaldı? 3 dəfə əlavə işləmə məruz qaldı. Ya da elə sadəcə n bərabər 1 plus A bölü G-dən gedə bilərsiniz. A-nın yerinə qoyarsan
2J bölərsən J-yə 1 plus 2 olacaq 3. 3 katlı işləmə məruz qalır. 46-da B. 50 alfa bucağın hansı qiymətdə mexaniki iş maksimumdur? İş bərabərdir qüvvə, yerdəşmə və qüvvə ilə yerdəşmə arasında qalan bucağın kosinus asiyində Fs kosinus alfa. Burada da kosinus sıfırda bir qiymətini aldığı üçün iş bərabər olur elə Fs-ə. Maksimum qiymətini 0 dərəcədə alır. 50-də cavabımız olur A variantı. Növbəti səhifəmizə 51 element diaqramının hissələrine uyğun ifadələri müəyyən elə. Çevrəyə toxunan istiqamətdə yönəlir. Cismin impulsu. Çevirən mərkəzinə doğru yönəlir. Qüvvə impulsu. Vektor istiqamətdə hər ikisi. Cismin kütləsinin sürətinin arasına bərabər, yəni P bərabər mv. Cismin impulsu. Qüvvə ilə onun təsir müddətinin arasına bərabərdir. Qüvvə impulsu. Yəni delta P bərabərdir F olsun delta T. Bu da bura aiddir. Yəni cavabımız olur 1, 4, 3, 2, 5, yəni A variantı. 54 cismin sürəti 10 plus 2 t qanunu ilə dəyişir. T bərabər 5 saniyedə cismin orta sürəti neçə metr bölü saniyə olduğunu belə yaza bilərik. Orta sürət bərabərdir. Son sürət plus başlanğıc sürət bölünsün 2. Yəni t bərabər 5 saniyə ərzində son sürət tapanda 10 plus 2 vur 5 t-ni yerinə 5 qoyduq. Bu bizə verəcək neçə? 20. Və başlanğıc sürətin qiyməti də 10 olduğu üçün 10 plus 20 bölünsün 2. Bu bizə verəcək 15. 15-i tapdım buradan. Bir də başqa cürdə gedə bilərəm. Elə yol bölünsün zamanla. Burada yolu tapsaq S bərabərdir. V0T ya L və yaxud S ilə işarə olunur. V0T plus AT kvadratı bölünsün 2. Qiymətlərinə qoyanda V0-ım 10-dur. Zamanı bizə verib 5 saniyə. Təcili də 2-dir. 5-in kvadratı bölünsün 2. Bu bizə neçə verəcək? 50 plus 25, yəni 75. Deməli, gedilən yol 75 metrə bərabərdir və orta sürət tapanda yolu, yerdəşməni bölürük zamana. Yəni 75-i böləcəyəm 5-ə, bu bizə verəcək neçə? 15. Bunu iki cürdə tapa bilərsiniz. 3 metr bölünsün saniyə. Daha sonra yoldaşlar 55 20 metr bölü saniyə sürətlə aşağı yuxarı istiqamət atılmış 100 qram kütləli cismin maksimal qalxma yönündə potensial enerjinin neçə olduğunu hesablayın. Kütləsi deməli 100 qram, yəni 1/10 kiloqrama bərabərdir. Bu zaman maksimal qalxma hündürlüyündə potensial enerji tapdığı dediyi üçün elə maksimal qalxma hündürlüyünü tapmaq üçün biz nədən istifadə edəcəyik? V0 kvadratı bölünsün 2J düsturundan istifadə edəcəyik. Bu zaman başlanğıc sürətin qiymətini bizə 20, 20-nin kvadratı bölünsün 2J-də 10. Bu bizə verəcək 4 bölünsün 20, yəni 20 metr. Və potensial enerjinin maksimum potensial tapanda kütləni vururam. J vurulsun maksimal hündürlük. Yəni 10/1, J 10-dur. Maksimal hündürlük də 20-dir. Bu da bizə neçə verəcək? Elə 20 çox. Davam edək. 56. Şaquli yuxarı istiqamətdə sabit 4 metr bölü saniyə kvadrat tərzlə bərabərləşən hərəkət edən liftin içərisində cismin çəkisi o 70-dir. Cismin kütləsinin neçə rəqəm olduğunu hesabla. Şaquli yuxarı istiqamətdə hərəkət etdiyi üçün, yəni şaquli yuxarı istiqamətdə bərabərləşən hərəkət etdiyi üçün çəki mj plus a-ya bərabərdir. Buradan kütləni tapanda, m-i tapanda həmin çəkinin qiymətini bölürük j plus a. Yəni çəkinin qiyməti 70-dir. Böl J 10-dur. Təcilin də qiymətini bizə neçə verir? Təcilin qiymətini bizə verir 4. 70-də 14-ə böləndə neçə verir? 5 kiloqram. Daha sonra 52. Hansı müazilər doğrudur? Avtomobilin mərkinin gücünü dəyişmədən dartı qüvvəsini 2 dəfə azaltdıq. Güc nəyə bərabərdir? Güc bərabərdir. Həmin dartı qüvvəsi vurulsun sürətə. Buradan dartı qüvvəsini 2 dəfə azaltdıqda onda görürəm ki, sürət 2 dəfə artacaq. Çünki buradan dartı qüvvəsi tapanda güc bölünür sürətə. Yəni gücün sabit qiymətini dartı qüvvəsi sürətdən tərs asılıdır. Dartı qüvvəsi 2 dəfə azalırsa, deməli sürət 2 dəfə artır. Sürət 2 dəfə artırsa, kinetik enerji mv kvadrat bölü 2 olduğundan sürətdən kvadratik asılıdır. Sürət 2 dəfə artında kinetik enerji 4 dəfə artacaq.
Və impuls da P bərabərdir mv. Sürətdən düz asılı olduğu üçün impuls da 2 dəfə artacaq. 1, 4, 6. Yəni cavabımız olacaq B variantı. 52-də B. Davam eləsək, növbəti sualımızda 57 ilə yer səthindən aşağı yuxarı atılmış cismin yerə çatan ana qədər nə baş verir? Əvvəlcə yuxarı doğru atıldığı üçün başlayan sürəti azalır və hündürlüyü artır. Başlayan sürət azaldığı üçün kinetik enerjisi azalır, hündürlüyü artdığı üçün potensial enerjisi artır. Və yerə düşəndə potensial enerjisi hündürlüyü azaldığı üçün potensial enerjisi azalır. Yəni əvvəlcə deməli uçuş müddəti ərzində əvvəlcə hündürlüyü artdığı üçün potensial enerji artır, sonra isə yerə düşəndə hündürlüyü azaldığı üçün potensial enerji azalır. Yəni 1-ə yoğundur D variantı. Kinetik enerjidə nə baş verir? Əvvəlcə yuxarı doğru atıldığı üçün potensial enerjisi artır ki, onda kinetik enerji azalacaq. Enerji saxlanma qanununa görə potensial enerji artırsa kinetik enerji azalar, tam enerji sabit qalır. Ona görə də kinetik enerji uçuş müddəti ərzində əvvəlcə azalır, sürət də azaldığı üçün və yerə düşəndə sürəti artır, kinetik enerjisi artır. 2 yoğundur Y variantı. 3-də isə tam mexaniki enerjinin saxlanma qanununa görə tam mexaniki enerji sabit qalır, yəni dəyişmir. 3-ə də uyğundur C variantı. Kinetik azalıb, potensial artır və yaxud potensial azalıb, kinetik artdığı üçün cəm olan tam enerji dəyişmir. Yəni Y tam bərabərdir YK plus sağ olsun gözəl yazır. Y potensial. Davam edək. 53 hansı ifadələr səhvdir? Bax, səhvdir. Səhvdir. Yəni buna fikir verək. Doğruları yox, səhvləri götürməliyik. Tərpənən blok 2 dəfə qazanc verir. Bu doğru fikirdir. Ona görə bunu götürmürük. Tərpənən blok qüvvədə qazanc verir. Bu yanlış fikirdir. Bunu götürürük. Linkin qazancına baxsaq, qolların nisbəti qədər qazanc verəcək. Yəni 1, 2, 3, 4, 5, 6. Bu qolu 6-dır. Bu qolu da 2 olduğu üçün 6 bölü 2 qüvvədə 3 dəfə qazanc verəcək link. Yəni bu doğru fikirdir. Yaxşı, sistem nə qədər qazanc verir? Buna baxaq. Bu F qüvvəsidir. Burada olacaq F eyni gəlmə. FF bura olacaq nə? Cəmi 2F. Və buradan bir mg çəksək, bu olacaq 60 Newton. Yəni mg 60. Onda belə yaza bilərik də. 2F vurulur qoluna. Yəni dayağa kimi qolu 1, 2, 3, 4, 5, 6, 6-dır. Bərabərdir mg vurulur qoluna. Yəni momentlərin bərabərliyinə görə. Mg-ni də vuran qoluna 2-yə. Bu bizə verəcək 2 2-ni aparır, qalar ilə F bərabər mg plus mg bölünsün 6. Yəni 6-ya bölündüyü üçün deməli bu sistem qüvvədə 6 dəfə qazanc verir. Yəni bu da doğru fikirdir 5. Bunda yanlış fikir olan 4-ü götürürük. 4 dəfə qazanc vermədi. Gördüm, həmçinin belə də deyə bilərsiniz. Bu tərpənən blokda 2 dəfə qazanc verdi. Link də 3 dəfə qazanc verdiyi üçün 2 vur 3 sistem 6 dəfə qazanc verir. Yaxşı, bu qüvvənin qiymətini tapsaq, kütlənin qiyməti 60-dır. Daha 6-dır. J-yə vuranda 10 olur 60. 60 da böləndə 6-ya qüvvənin qiyməti olur 10 Newton. Amma bizə deyir ki, bu qüvvənin qiyməti 5-dir. Deməli, bu fikirdə səhvdir. Ona görə də səhvləri götürdüyümüz üçün cavab olacaq 2, 4, 6.